Hamıya salam, kanalıma xoş gəlmisiniz. Necəsiz qızlar? Ümid edirəm ki, hər kəs yaxşıdır. Məni soruşsaz, mən də şükür yaxşıyam. Dedim ki, vlogu başladım, bir salamlaşım. Ondan sonra keçək vloga. Bu arada hər kəsə xoş izləmələr. Sen de zeysa. Aslı. Girəm, nəsə bir şey götürüm bunlardan. Yoğurt. Yine. Cici bebe istəyirəm. Çünkü kökəlmək üçün belə bir şey eləmək istəyirəm. Amma ki bir dəfə ilə olmur da bu. Bak, evimiz vlogladır. Məhsulun düşüb endirmək helal. Yan. Her zamanki kimi göğe atır. Ya. Soyuducumuz marqatlayır. Bax nədir, nə marqatlayırsan maşın işığı kimi. Buna bax, buna bax, buna bax. Utanmır, qızarmır. Burada isə qızlar səsi bağladım. Çünki üstündən istəyirəm səs yazım. Artıq şıq-şıq yorur, bilirəm sizlər də yoracaq, ona görə dayandırdım. Qızlar, bilmirəm siz çiyələyi necə eləyirsiniz. Bildiyim qədərilə sodalı soda saxlayanlar da var, yuyanlar da var. Amma inanın Allaha deyirəm, mən bunları eləmirəm. Durum deyim ki, hə, çəkiş xatirinə eləyim deyim, hə, mən eləyirəm. Yox qızlar, təmiz-təmiz yuyuram. Adi normal meyvə kimi elə yeyirik. Biz valla mən əvvəldən belə eləmişəm də, qaynanam gəldə də heç yoxdur da bir şey. Neysə ki qızlar, yəni ki
Biz belə eləyirik. Sonra gəlib deməyin ki, niyə yumadın, niyə falan eləmədin, niyə belə eləmədin? Yəni ki, bilin ki, səbəbi budur. Burada da qaynanam qırmızı lobya almışdı. Nəsə bir maraqlı yemək bil görüb türk kanallarında ondan pişirmək istəyir. Ona görə almışdı, sağ olsun. Hə, belə qızlar. Bu arada geçen dəfə post paylaşmışdım ki, söhbətli vlog istəyirəm, amma burada danışmayacağım haqqda, çünki onu ayrıca çəkmək istəyirəm. YouTube haqqında, YouTube'a necə gəlmək, YouTube'da necə qazanmaq, necə yəni YouTube kanalı açmaq, vəbşi bir sözlə, yəni ancaq sırf YouTube'dan danışmaq istəyirəm əslində. Amma ki, bilmirəm indi aranızda bəyənənlər olar ya yox. Əgər bəyənsəz fikirlərinizi yorumlarda yazmağı da unutmayın. Və bir də ki, qızlar, zəhmət olmasa kanalım qarşınızda yeni çıxıbsa və məni ilk dəfə izləyirsinizsə abunə olmağı, abunə olanlar da ki, bəyənib bol yorum yazıb fikirlərinizi yazmağı da unutmayın. Oğlum, açıl. Bu dırnaq taxanda necə saxlayır? Bu dırnağı başa düşə bilmirəm mən. Mən heç cür saxlaya bilmirəm ki. Sıxıram. Neyse ki, belə çıxacam mən. Səbrim çatmır. Hamısını boşaltdım. Əslində bunu boşaldıb, bunu təzədən tökməliydim, sadəcə karıxdım. Eyvah. Bir şey de demək istəyirəm ki, Temu'dan bilirsiniz ki, postlarda paylaşırdım hər zaman link olaraq. O linkimdən istifadə edib mənə dəstək olan hər kəsə də buradan ayrıca öz təşəkkürümü bildirirəm. İçində bloger bacılarım olmaq şərti ilə. Qızlar, inanın mən də inanmazdım həqiqətən. Yəni heç inandırıcı gəlmirdi mənə ki, yəni belə bir şey ola bilər. Həqiqətən yəni necə deyim, Temu belə bir şey edə bilər, amma demək ki, düz doğruymuş. Mən elə bir günün içərisində qazandım məhsulu. Bilirsiniz ki, çarx verirlər, onu çevirməlisən. Ondan sonra 4 hədiyyə olur. Nəsə 4 hədiyyədən sonra sən onu linki dostlarınla, ətrafından paylaşmalısan. Amma ki, o şəxs Temunu heç yəni telefonda yüklənməyən, qeydiyyatdan keçməyən şəxs olanda daha çox xal gəlir sizə. Amma belə daimi istifadəçi, mövcud istifadəçi olursa, o sizə az qazandırır. Neyse ki qızlar, mən də sağ olsun kanaldan edənlər də oldu, öz ətrafımda da oldu, yəni valideynlərim falan mama atmışdım. Mama bütün gecə saat 11-də yazıq arvadım başına oyun atmışam. Ki onu elə, bunu belə elə, neysə axır bir təhər eləyib. İndi düşüblər mamanın üstünə ki, qohumlardan ki, atırlar. Mama deyir ki, bacarmıram da mən neyniyim? İndi mən bir təhər öyrətmişəm məni edib, elə bilirlər ki, elə bacarırdım. Amma ki, qızlar, bəyannamədə yanlış bəyannamə etmişəm. Hədiyyəli olan məhsulumda təbii ki, öz sifarişim də var. O da gələcək, indi yaxın günlərdə gələr. Sizlərlə birlikdə açıb baxarıq. Yəni ki, 4 məhsulda, amma bəyannamədə mən 2 məhsul bəyan etmişəm. Qalan məhsulum hələ ki qalıb. O da inşallah ki, nə bilim, görən nə olur. Ya kargo şirkətindən danışacağım. Bu günləri 9 may olduğu üçün, qələbə günü olduğu üçün ona görə işləmirlər. İndi inşallah ki, sabahları əlaqə saxlayıb yoluna qoyaram. Belə, indi gəlsin kargolar, sizlə birlikdə açıq baxaq, görək nədir. Düzdür, mənim heç bu Temudan, Trendyoldan, yəni Trendyoldan özüm gülməsə də bilirsiniz də başıma gələnləri. Yəni taxta göndərmişdilər mənə, ancaq taxta gəlib çıxmışdı və hələ də mən onu yəni yadıma düşəndə gülməyim gəlir. İndi də onun kimi bir şey. Neysə ki, yəqin ki, indi inşallah ki, yaxşı gələr deyə düşünürəm. İnşallah ki, yaxşı gələr. Mənim peşman eləməz bu Temu. İndi nə aldıqlarımı
merak ediyorsanız da bekleyin gelsin birlikte bakalım kızlar. Belə arada Türkiye'de giriş elədim, eybi yox, üzürlü sayın. Hə qızlar. Axır ki, yəni ki, görək Temu sifarişimiz gəlsin. Ondan sonra birlikdə açarıq, görərik nə var, nə yox. Əslində kargoları mən short olaraq paylaşmaq istəyirdim. Elə bir fikrim vardı, amma sonra dedim ki, yox, niyə short ilə videolara, vlog olaraq çəkərəm, hər kəs də izləyər. Və bir də ki, tripod sifariş vermişəm. İnşallah ki, tripod gələr. Onun bəyannaməsini düzəltmişəm. Yəni öz sifarişimdə öz pulumdan almışam. İndi inşallah ki, o da gəlsin. Səbirsizliklə gözləyirəm də. Yəni tripodumu ki, çünki o qədər ehtiyacım var ki, yəni tripoda, ona görə yəni dəhşət dərəcədə istəyirəm ki, o gəlsin. Ən birinci, ən çox da gözlədiyim odur. İnşallah ki, sağ-salamat ürəyimcə olan kimi gəlib çıxar. Burada da qızlar soğan kartofu yerləşdirdim. Sonra meyvələr də yudum. Biz əslində bütün nəinki meyvə, nə olur olsun az-az alırıq. Çünki çox olanda xarab olur, qalır. Adi xiyar, pomidor çox alırsan, xiyar orada büzüşür, pomidor orada büzüşür. Ona görə çox xarab olur, heyf olur, atırıq gedir. Ona görə çox məhsul çalışırıq almaya. Nə meyvəsi olsun, nə tərəvəzi olsun, nə də başqa produktlar olsun. Yəni çalışırıq az-az. Çünki iki dəfə adamlıqda, yəni bu da var ki, burada yəni çox bişirilmən. Biz onsuz da az-az bişiririk, az-az istifadə edirik. Yəni çox külfət bir ailə olmadığımız üçün belə deyim. Ona görə yəni bizdə az-azdır hər şey. İndi onun da açıqlamasını verirəm ki, gəlib demin ki, niyə hər şey az-az alırsınız? Çünki gəlib deyənlər olur. Bir ara təzə kanal açan vaxtları mənə demişdilər ki, 3 dənə 4 dənə pomidor alırsınız. O qədər xətrəmə dəymişdi ki, o söz. 3 dənə 4 dənə pomidor. Əslində söhbət pomidorun maliyyətindən, qiymətindən nə qiyməti var ki, onun sadəcə olaraq yazanın düşüncəsizliyinə baxın ki, yəni yazır ki, nə bilim, hay deyirəm danışmayacağım, amma özümü saxlaya bilmirəm, yadıma düşdü deməliyəm. Yəni ki, yazanın düşüncəsizliyinə baxın ki, sən deyir 3-4 dənə pomidor. 3-4 dənə pomidor söhbəti deyil. Sadəcə olaraq dəfələrlə demişəm ki, 2 nəfər olduğumuz üçün biz çox yemirik. Mənim yoldaşım da çox yeyimci adam deyil ki, deyim ki, dünyanı alsın, yıxsın, ora yesin. Xeyr, onda elə şey yoxdur. Və yaxud da mən özüm, yəni çox yeyimci deyilik ki, mən durum deyim ki, biz çox yeyən adamlarıq, biz çox istifadə edirik. Xeyr, adamlar var ki, bəli, mənim atam evi, mənim atam məsəl üçün çox, yəni yeyimcil insan olduğu üçün o məhsulları həmişə bol-bol alır. Yəni çox alır da, dəhşət çox alır. Məsələn, burada mama deyir ki, bu nə deyir, bir belə yığıb götürüb gəlmişsən. Amma ki, çünki o yeyir. Məsələn, o bizdə yeyilib qalmır da, yəni qardaşım da, atam da. İndi bilmirəm şəhər cəmaətidir, amma rayon cəmaəti yeyib, yəni yeyən olurlar da, belə deyim. Yemək yeyən, süfrə, belə xüsusi yeməklər. Amma şəhər adamlarında yoxdur. Məsələn, mənim qaynanam bir tərəfdə mən görmürəm, yəni çox yemək. Onlarla bir dəfə otururlar, bir kilo loxma, qutardı getdi. Amma ki, bizdə elə deyil rayonda. Yəni rayonlar çox yemək sevən olurlar, belə deyim. Mənim yoldaşım mənə deyir ki, sən rayonlara oxşamırsan, amma sən az yeyirsən. Deyirəm, nə olsun ki, axır yeyəndilər də, fərqi nədir ki? Qızlar, burada da Araz marketdən yəni şabaltı istədim. Neçə vaxtdır ki, şabaltı istəyirəm əslində. Bilmirəm, nə şabaltı sevgisidir məndə. Amma közdə olan şabaltı, uşaqlıqda biz pec üstə qoz qoyurduq, fındıq qoyurduq, belə pec yandır, tum, məsələn, mama tum qovururdu pecin üzərində. Neyse, ona görə uşaqlığımı xatırladacaq olduğu üçün belə bir şabaltı gördüm Araz marketin içərisində. Mən 2 manat aldım. Çünki tək özüm yeyəcəyim üçün ona görə az aldım. Çox qəşəng dadı var idi, həqiqətən bəyəndim. İstəsəz siz Araz marketlərdən əldə edə bilərsiniz. Qızlar, burada səsimi sonlandırıram. Sizlərlə sağollaşıram. Özünüzə yaxşı baxın. Məni bura qədər izlədiyiniz üçün çox sağ olun. Hələlik.